Laçın koridoru niyə belə önəmlidir? Laçın koridorunun Ermənistan üçün önəmi İravan-Xankəndi şose yoludur. Bu, Ermənistanın Qarabağa əsas yoludur. Laçın koridoru Qarabağ müharibəsində Ermənistan üçün nəfəs borusu rolunu oynayır. Ərazinin alınması həmin nəfəsi kəsmək deməkdir. Bu ərazidə yerləşən Dəlidağ, Qızılboğaz, Böyük İşıqlı dağının hər biri 3550 metrdən yüksəkdir. Bu, o deməkdir ki, uca zirvələrdən Qarabağın əksər əraziləri adi gözlə belə görülə bilir. Ona görə, dəhliz alınmayana kimi Qarabağı tam nəzarətdə saxlamaq çətindir. Ərazi o qədər önəmlidir ki, ermənilər vaxtı ilə 5 rayonu verib, Laçın koridorunu Ermənistana birləşdirməyi tələb etmişdilər. Ancaq Azərbaycan bununla razılaşmamışdı. Laçın koridoru Zəngəzur ərazisi üçün də açardı. Zəngəzuru gələcəkdə hərbi yolla azad etmək istəsək, Laçın Sisiyan-Şahbuz yolunu bağlamaqla İrana qədər olan ərazini Ermənistandan ayırmaq olar.